Elə bu qədimi mədarisçi vardılar, elmiyyə mədəsələr. Bunlar da bazarlər də gəlib əyləşərdilər. Yəni, fəqət tələbələr dərs oxumazdılar. Məkasib kitabı ki, mərhum Şeyx Ənsarinin kitabıdır. Qədim bazarlar məkasib kitabını vurardı, qoltuqlarına gələrdilər. Kəsbukarın əhkamın, alverin əhkamını öcəşərdilər. Oturardılar bazarda, xəfəyi bizim dilimiz çəkəndən sonra, qapını açandan sonra bir cüz Quran oxuyardılar, bir saat Quran oxuyardılar. Əvvələ bax, rivayətdə var, əvvələ bax getkindən alverə. Bərəkəti biz onda qoymuşuq. Biz bərəkəti beyni tulu eyn, yəni hənız gün çıxmamış, sübəzanından gün çıxan vaxtın beyni tulu eyn deyil. Beyni tulu eyn də biz bərəkət ruzlərə təqsim edirik. İndi nəcər olub aləm? Yəni sübəzanından gün çıxana qədər. Gün çıxana qədər. Rivayətdə vardır ki, onda çıxın. Biz bərəkəti orada qoyuruq, ruzları onda təqsim edirik. İndi nəcər olub cəmaat? Onda ki, yuxudayıq. Gecəni saat neçəyəcən elə dolanırıq, o yana qonaqlıqda filan da. Bəzilər də kanallara baxırlar, antinaya baxırlar, baxırlar. Bəli, kanallar yaxçıdır, kanallar yaxçıdır, amma oradan ki, bizi dindən, şəriyyətdən qoymuyor. Təbii, adam saat gecə 2-3 bəqə olur, siz oturaq kanalla baxırlar, sübh namazına dura bilər. Məcə vəxtində gedib ticaret edə bilər. Vəxti bizə böyüklərimiz buyururlar ki, biz bərəkəti sübhdə qoymuşuq, biz o vaxt yuxudayıq. Gedirik bazarı açırıq, Qurandan xəbər yox, şəriyyətdən xəbər yox, əhkam bilmirik, alimdən soruşmuruq. Nə indi zarımız vardı? Şəhid Behişti, Allah rəhmət eləsin, Şəhid Behişti buyurardı ki, farsıza belə deyərdi ki, Behişti Rabi bəhami dəhəm, nə bir bəhani? Cənnəti qiymətinə verərlər, bəhasinə verər, yəni zəhmət çəkə insan cənnətə varid ola. Bəhanə ilə cənnətə getmək olmaz ki, əsələn Allahın ədalətindən uzaqdır. Odur ki, sirvət kəsb eləmək yaxçıdır, müntəha. Əgər insan onun əhkamın bilə, alverin əhkamın bilə, alverin əhkamın bilməsə, sirvət üçün insan kəsb eləyəcəkdir. Vizru və bandı, rivayətdə var, fi həlalihi hesab və fi həramihi iqab. Yəni, əgər hətta həlal kəsb eləsən, səndən sual olunacaqdır. Əgər Allah eləməmiş, dilim lal olsun, insan və istilah həram yerdən sirvət kəsb eləyə və fi həramihi iqab. Həram da kəsb eləyə ki, qubət vardır, cəhənnəmin odu vardır, bu da tarifət deyil.